Göyçay rayonuna yeni müraciət daxil olub. Həmin bu video görüntünü çəkib atan vətəndaşlar Göyçay rayonundakı antisanitar vəziyyətdən girilənirlər. Qeyd edirlər ki, zibil yığmaq üçün zibil qabları belə yoxdur. Və baş verənlərə görə vətəndaşlar Göyçay şəhər icra nümayəndəliyinin sədri Rəşad Şükürov və sairələrini qınayırlar. Onlar qeyd edirlər ki, Göyçay rayonunun yalnız mərkəzi küçələrin çıxmaq şərti ilə azacıq arxa küçələr bütünlüklə zibilliklər içərisindədir. Bütün izləyicilərimizdən xahiş edirik ki, yayımı bəyənin, paylaşın və kanalımıza abunə olmağı unutmayın. Biz də izləməkdə davam edin, yeni videolarımızla sizi yenidən tanış edəcəyik. Təşəkkür edirik.